Salam kanal izleyicilerimiz. Masazır qəsəbəsində əsas yolun kənarında yeni bir mənzilimiz satışa çıxıb. Mənzilimizin sotağı düzəlib. Gördüyünüz kimi tamamlanmış dərk edir, yəni plentus falan. Mənzilimizin girişində belə bir mətbəx salonu. Belə bir olduqca geniş sanitar qovşağı. Üç otağı düzəlib. Onun sahəsi 65 kvadrat metrdir. Yataq otağıdır. Burada üçün əsas yola baxır. Binanın həyətində tamamlanma işləri qalıb. Burada bir zalı var. Təmirdə keyfiyyətli materiallardan istifadə olunub. Hörmətli kanal izləyicilərimiz, abunə olmayı unutmayın.